Davam edirik. İsrail ordusu Hamas'a məxsus daha 400'dən çox obyektə zərbə indirib. Qruplaşmanın çox sayda döyüşçüsü, həmçinin bir neçə komandiri məhv edilib. İsrail Müdafiə Ordusu son 24 saat ərzində Qəzza zolağının Şücəyyə, Şəti, Cəbəliyyə, Əldərac, Tufva və Zeytun bölgələrində Həmas təşkilatına məxsus daha 400'dən çox obyektdə zərbə indirib. İsrail Müdafiə Qüvvələrinin mətbuat xidmətinin yaydığı məlumatda bildirilib ki, Həmasın terror aktları həyata keçirmə imkanlarını aradan qaldırmaq üçün geniş miqyaslı əməliyyat zamanı Müdafiə Ordusu İsrail xəttinin arxasına raket zərbələri endirməyə və terror aktları həyata keçirməyə hazırlaşan onlarla Həmas döyüşçüsünü məhv edib. Bundan əlavə İsrailin döyüş təyyarələri Həmas silahlılarının sahil xəttinə sürətli çıxışını təmin edən tüneli də aşkarlayaraq zərbələr indirib. Xəbərdə deyilir ki, İsrail aviasiyası Həmasın komanda mərkəzlərinə və məscidlərdəki dayaq məntəqələrinə də hücum edib. Zərbə nəticəsində Nusayrat, Şati və Furqan batalyonlarının komandir müavinləri məhv edilib. Bu arada ötən gün humanitar yardım daşıyan daha 20 yük maşını Misirdən Rafah keçid məntəqəsindən keçərək Qəzza zolağına gedib. Bu barədə BMT-nin baş katibinin rəsmi nümayəndəsi Stefan Dujarric keçirdiyi brifinqdə jurnalistlərə məlumat verib. Onun sözlərinə görə göndərilən son yük maşınları da daxil olmaqla 3 gün ərzində cəmi 54 yük maşından ibarət humanitar yardım konvoyları Qəzza zolağına yollanıb. Daha əvvəl hər gün Qəzza zolağına təxminən 450 yük maşınının getdiyini deyən BMT rəsmisi qeyd edib ki, bu okeanda bir daha